Ha doğruna bilmirik böyle başta Şəmkir rayonunda bütün başdan ayağa hamısı rüşvətxor insanlardır bunlar. Hansı idarəyə gelsen söründürürler. 20 ildir mən bu tutmaqdayım. Artık ikinci şikayətdir ki, Şəmkirin Əliyaqublu kəndindən kanalımıza göndərilir. Mövzu isə dəyişməz olaraq qalır. Əliyaqublu kənd nümayəndəsi Məmmədov Nürəddinin plana düşmüş pay torpaqlarını düzgün qiymətləndirməməsi. 17 ildə dövlət axtımız var idi. Bizim vəyin verilmişdi. Oraya naloq vermişik 17 il. 17 ildən sonra atam Rəhmətə gedəndən bir ay sonra bizim torpaqları götürdülər. Nə səbəbdən sənədlər naməlum şərtdə oğrandı. İşte dövlət axtım durur, böyüm durur, müəyyən sübut edən sənədlərim durur. Durur, torpağı dağıdıblar, verir bir neçə dəmə torpaq da indi yola düşüb. Torpaqda möhkəm, yaxşı pul var olduğuna görə indi də dövlət axtı saxtalaşdı. Məmmədov Nurəddin tərəfindən bunun hamısı o eləyib, o saxtalaşdırıb. Dəfələrlə Bakıya getmişik. Dəfələrlə Bakıda prezident aparatına getmişik, onu əvəz edən insanlar olub, bizi qəbul eləyiblər, deyiblər məhkəməyə bir. Demişim, məhkəməyə versən, məhkəmə buna baxmayacaq, məhkəmədə tad edib, dediyi kimi də, atam dediyi kimi də oldu, gəldi burada. Məhkəməyə verəndən sonra tad da torpaqlarımız dağıldı. İndi də qalmışıq torpaqla yaşayan insan olub, biz təsərrüfat adamıyıq. Biz mümkün dolana bilmirik, kimə şikayət eləyək. Biz artıq torpağımı gedirəm, torpaq komitəsinin böyüyünə deyirəm, deyir ki, sizin yeri göstərsə, davat düşər, orada qırın qiyamət olar. Göstərə bilmirəm. Prezident qərar verib ki, oranı göstərməyin, eşimə demə. Biz gedək Gürcistana şikayət eləyək. Biz gedək başqa hansı respublikaya gedək şikayət eləyək, ay qardaş. Ha, dolana bilmirik. Belə başı Şəmkir rayonunda bütün başdan ayağa hamısı rüşvətxor insanlardır bunlar. Hansı idarəyə gedirsən, söründürürlər. 20 ildir mən bu tutmaqdayım. Mən nətər eləyim, 6 uşaq atasıyam. Torpaqla yaşamışam, torpaqla nəfəs alıram. Mən indi hara köçüm gedir, mən nətər eləyim. Niyə bu cəmaatı dövlətlə narazı salırlar? Niyə hökumətlə narazı eləyir bu bizim bu rəhbərlərimiz? Bir sürü hamısı rüşvətxorluq mənbəyi burada dəfələrlə getmişik. Dədəm atam 50 dənə, 100 dənə gəlsin, nümayəndə gəlsin məni yoxlasın. Görək, bir belə 20 ildə telegrama buldu, bir dənə adam bununla maraqlanmadı. Halbuki Bakıya getmişik, o daşınma cəmiyyətdə Qərim Məmmədovun otağında birinci dəfə 96-da götürmüşük, 2 ildə bizdən sonra silahda gedib. Orada bizim xəritəmiz vardı, torpaq, açdılar torpaq belə tirədi. Orada da bizə dedilər ki, bilmədim hasa dedi, siz o vaxt torpaq bölündə pul verməyəcəksiniz, ona gəlsin torpaq gedib 2 ildən sonra cəmiyyətə bölündə cəmiyyətə dağıdıblar. Ne eləyiblər bilmirəm. Aşı belə şey olmaz, indi də torpağımı yeni göstərmirlər. Torpağımda 20 nəfərin adı var, orada möhkəm pul var, milyonlar gəlib burada. Xahiş edirəm ki, nadiyyəti insanlar bunu yoxlasın. Azərbaycan olmasın, başqa millətdən olsun, Rus olsun, Gürcü olsun, nə millət olsun, biz Azərbaycanı yoxlamasın buranı. Bu telefon ki var, bir-birinə zəng gəlib, hamısı öt basara sallar bunu. Mən çox sənə xahiş edirəm. Bizim öydə biz dolana bilmirik. Mən bu uşaqda əsgəriyə gedir, özüm də lazım gəlsə, hara desələr gedərəm. Əmlərim də müharibədə gedib, iştirak edib orada yaralanıb. Qantujnik olub. Özüm də belə devlet olar mı? Belə iş olar mı? Ay qardaş. Çox xahiş edirəm bizə kömək eləyin. Gəlin bunu bir araşdırın. Bu yerində bir cəmaatla sorğu sual aparın. Bu Məmmədov Nurəddin nə belə möhkəm adam olub ki? Bunu traktı da yerinə tərpədə bilmir. Ay qardaş belə şey olmaz axı. Qarşı tərəf olaraq Nurəddin bəyli və Şəmkir rayon icra hakimiyyəti ilə əlaqə saxlamağa çalışdıq, amma cavab verən olmadı. Sonda onu da xatırladaq ki, Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hər zaman hazırıq.